Burada bizim köhnə bazının yeridir, bax. Burada Xırmana gedən yoldur, Qanqal zad basıbdır. Deyib, burada gedirik məktəbə tərəf, təzə məktəbə. Deyib, bazının zaborları, bax, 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 bax. Da Xırman tərəfdir. Bəli, yoldaşların bayrağı. Dərman postundadırlar, şərəfsizlər. İndi buradan çıxacaq deyim məktəbə. Bax, bu tərəf deyil, köhnə qəbirstanlıqdır deyil, hava bura. Burada deyil bizim qayamız. Bu da Xırmanın idarəni yeri. Buradan çıxıram məktəbə tərəf. Görə dükkanın başında kimlər var ha? Hə, boşdur, heç kəs yoxdur dükkanın qabağında. Dükkanın qabağında heç kəs yoxdur, buna bax, boşdur. Buradan gedəcəm, böyle. Buradan. Çəkməyim? Çək. Hə, deyil, bax, məktəbimiz deyil. Gör, nə günə salıblar məktəbimizi. Ay, uğraşlar. Dərman eriflər, şərəfsizlər.